Ümumdünya Statistika Günü ilə əlaqədar Masallı rayon Statistika İdarəsi tədbir keçirib. Tədbirdə Masallı rayon Statistika İdarəsinin əməkdaşları, rayon icra hakimiyyətinin rəsmiləri, idarə, müəssisə və təşkilat rəhbərləri, ərazi nümayəndələri, bələdiyyə sədirləri və sahibkarların məsul əməkdaşları iştirak edib. Əvvəlcə Ulu Öndər Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbiri giriş sözü ilə açan Masallı rayon Statistika İdarəsinin rəisi Ramin Bəgəlizadə bu günün təsis edilməsində məqsədin statistikanın cəmiyyətin inkişafında rolunu vurğulamaq, rəsmi statistikanın etibarlılığını, peşəkarlığını və faydasını nümayiş etdirmək, statistika mədəniyyətini, şəffaflığını və məlumat mübadiləsini təşviq etmək olduğunu diqqətə çatdırıb. Bildirib ki, milli statistika sisteminin inkişafı məhz Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Belə ki, bu sahədə aparılan uğurlu islahatlar nəticəsində milli statistik təsnifatların, müasir metodologiyaların hazırlanması və tətbiqi, milli hesablar sisteminin qurulması, yeni statistika sahələrinin yaradılması və təkmilləşdirilməsi, istifadəçilərin statistik məlumatları olan tələbatının ödənilməsi, elektron statistikanın inkişafı, statistika orqanlarının maddi-texniki bazasının gücləndirilməsi istiqamətində mühüm işlər görülüb. Digər çıxışlarda statistik məlumatların dövlət idarəçiliyində, sosial-iqtisadi inkişafın planlaşdırılmasında və qərarların qəbulunda mühüm əhəmiyyət daşıdığı vurğulanıb. Daha sonra idarənin fəaliyyət istiqamətləri, hüquq və vəzifələri, əhalinin demoqrafik göstəriciləri, təbii artımın və doğumun azalma səbəbləri, gec nigah tendensiyası, ölüm səbəbləri, süni intellektin statistikada tətbiqi və sahibkarlar statistika ilə bağlı nələri bilməlidir mövzularında tədbir iştirakçıları məlumatlandırılıb. Statistikada 45 illik əmək fəaliyyəti ilə fərqlənən veteran işçi Aydın Nurəliyev yadda qalan peşə təcrübələrindən, statistikanın inkişaf mərhələlərindən bəhs eləyib. Tədbirdə rayonun sosial-iqtisadi, demoqrafik və digər sahələrini əhatə edən məlumatlar infoqrafika şəklində təqdim olunub. Pərvanə Əhməd qızı Eldəniz Qurbanov, Masallı.